أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Ha Mim Bu kitab qüdrətli, müdrik Allah tərəfindən nazil edilmişdir. Bu, günahları bağışlayan, tövbələri qəbul edən, cəzası şiddətli olan lütf sahibindəndir. Ondan başqa məbud yoxdur. Dönüş də onadır. Allahın ayələri barəsində yalnız kafirlər mübahisə edərlər. Onların şəhərlərdə gəzib dolaşmaları səni aldatmasın. Onlardan əvvəl Nuhun xalqı və sonrakı əlbir dəstələr də elçiləri yalançı saydılar. Hər ümmət öz elçilərini yaxalamağa qəsd edirdi. Onlar həqiqətin yalan olduğunu sübuta yetirmək üçün batil sözlərlə mübahisə aparırdılar. Mən də onları yaxaladım. Bir görəydin mənim cəzam necə oldu. Kafirlərin od sakinləri olacağı barədə Rəbbinin sözü beləcə həqiqətə çevrildi. Ərşi daşıyanlar və onun ətrafındakılar öz Rəbbinə həmd edərək onu tərifləyir, ona iman gətirir və möminlər üçün bağışlanma diləyirlər. Ey Rəbbimiz, sən mərhəmətin və elminlə hər şeyi əhatə edirsən, tövbə edib sənin yolunla gedənləri bağışla, onları cəhənnəm əzabından xilas et. Ey Rəbbimiz, onları da onların atalarından, zövcələrindən və nəsillərindən olan əməli salihləri də onlara vəd etdiyin ədim bağlarına daxil et. Həqiqətən sən qüdrətlisən, müdriksən. Onları günahlarının cəzasını çəkməkdən azad et. O gün sən kimi günahlarının cəzasını çəkməkdən azad etsən, ona rəhm etmiş olarsan. Məhz bu, böyük uğurdur. Kafirlərə belə xitab olunacaq. Siz imana dəvət olunarkən, küfrünüzdə israr etdiyiniz zaman, Allahın sizə olan nifrəti, indi sizin özünüzə olan nifrətinizdən daha böyük idi. Onlar deyəcəklər, Ey Rəbbimiz, sən bizi iki dəfə öldürüb, iki dəfə diriltdin. Biz öz günahlarımızı etiraf etdik. Oddan çıxmağa bir yol varmı? Onlara deyiləcək. Bu ona görədir ki, bir olan Allah çağırıldığı zaman siz inkar edirdiniz. Ona şərik qoşulduqda isə inanırdınız. Artıq hökm uca və böyük Allahındır. Sizə öz dəlillərini göstərən və göydən ruzi nazil edən məhz odur. Bundan ancaq Allaha üz tutanlar ibrət alarlar. Kafirlərin xoşuna gəlməsə də, dini məhz Allaha aid sayıb, ona dua edin. Ən yüksək dərəcələrin və ərşin sahibi odur. O, öz əmri ilə vəhyi qullarından istədiyinə nazil edir ki, o, insanları görüş günü ilə qorxutsun. O gün insanlar yer üzünə çıxacaq və onların heç bir şeyi Allahdan gizli qalmayacaqdır. Allah deyəcək, bu gün hökm kimə məxsusdur? Tək olan, hər şeyə qalib gələn Allaha. Bugün hər kəsə qazandığının əvəzi veriləcəkdir. Bugün haqsızlıq olmaz. Şübhəsiz ki, Allah
tez haqqı hesab çəkəndir. Onları ürəklərin xirtdəyə çatacağı, özləri də qəm-qüssə içində olacaqları yaxınlaşan günlə qorxud. O gün zalımların nə bir yaxın dostu, nə də sözü keçən bir şəfaətçisi olar. Allah gözlərin xaincəsinə baxışını və kökslərin nələr gizlətdiyini bilir. Allah ədalətlə hökm verər. Ondan başqa yalvardıqları bütlər isə heç bir şeyə hökm verə bilməzlər. Şübhəsiz ki, Allah eşidəndir, görəndir. Məyər onlar yeryüzündə gəzib dolaşıb, özlərindən əvvəlkilərin aqibətinin necə olduğunu görmədilərmi? Onlar bunlardan daha qüvvətli idilər və yeryüzündə daha çox iz qoymuşdular. Allah onları günahlarına görə əzabla yaxaladı və onları Allahdan qoruyan olmadı. Bu ona görə idi ki, elçiləri onlara açıq-aydın dəlillər gətirdikləri halda onlar inkar edirdilər. Buna görə də Allah onları əzabla yaxaladı. Həqiqətən o qüvvətlidir, cəzası da şiddətlidir. Biz Musanı möcüzələrimizlə və aşkar bir dəlillə göndərdik Fironun, Hamanın və Qarunun yanına. Onlar isə bu yalançı bir sehirbazdır dedilər. Musa onlara bizim dərgahımızdan həqiqəti bəyan etdikdə onlar dedilər: onunla birlikdə iman gətirənlərin oğullarını öldürün, qadınlarını isə sağ buraxın. Amma bilin ki, kafirlərin hiləsi boşa çıxar. Firon dedi: buraxın məni Musanı öldürüm, qoy o da Rəbbinə yalvarsın. Çünki mən onun sizin dininizi dəyişdirəcəyindən, yaxud yeryüzündə fəsad törədəcəyindən qorxuram. Musa dedi: mən hesablaşma gününə inanmayan hər bir təkəbbürlüdən həm mənim Rəbbim, həm də sizin Rəbbiniz olan Allaha sığınıram. Firon ailəsindən olub imanını gizlədən mömin bir kişi dedi: siz bir adamı Rəbbim Allahdır dediyinə görə öldürəcəksinizmi? Halbuki o Rəbbinizdən sizə açıq-aydın dəlillər gətirdi. Əgər o yalan danışırsa, onun yalanı ancaq öz əleyhinədir. Yox, əgər doğru danışırsa, onun vəd etdiyinin bəzisi sizə toxunar. Həqiqətən Allah həddi aşanı, yalançını doğru yola yönəltməz. Ey xalqım, bu gün yeryüzündə hakim şəxslər kimi hökmranlıq sizin əlinizdədir. Əgər Allahın əzabı bizə gəlsə, bizi ondan kim qoruya bilər? Firon dedi: mən sizə ancaq öz düşündüyümü bildirirəm, mən sizə ancaq doğru yolu göstərirəm. Mömin kişi dedi: ey xalqım, mən sizə əlbir dəstələrin başına gəlmiş dəhşətli günün bənzərinin sizin də başınıza gəlməsindən qorxuram. Nuhun qövmünə, Ad və Səmud tayfalarına və onlardan sonra gələnlərə bənzər bəlanın gəlməsindən qorxuram. Allah bəndələrə zülm olunmasını istəməz. Ey xalqım, mən başınıza gələcək fəryad qoparacağınız gündən qorxuram. Geriyə dönüb qaçacağınız gün sizi Allahdan qoruyan tapılmaz. Allahın azğınlığa saldığı kimsəyə isə yol göstərən olmaz. Daha öncə Yusuf sizə açıq-aydın dəlillər gətirmişdi. Siz onun gətirdiklərinə şək etməkdə davam edirdiniz. Nəhayət o vəfat etdikdə dediniz: Allah ondan sonra elçi göndərməyəcəkdir. Allah həddi aşan,
şübhə edən kimsəni beləcə azğınlığa salar. Özlərinə bir dəlil gəlmədən Allahın ayələri barəsində mübahisə edənlər həm Allah yanında, həm də iman gətirənlərin yanında ancaq böyük bir nifrət artırır. Allah hər bir təkəbbürlü zülmkarın qəlbini belə möhürləyir. Firon dedi, Ey Haman, mənim üçün bir uca qala tik ki, bəlkə yollara çatım, göylərin yollarına çatım və Musanın məbudunu görüm. Həqiqətən mən onu yalançı sayıram. Firona pis əməli beləcə gözəl göstərildi və o yoldan çıxarıldı. Fironun hiləsi uğursuz oldu. O mömin kişi dedi, Ey qövmüm, mənim ardımca gəlin, sizi doğru yola çıxardım. Ey qövmüm, bu dünya həyatı ancaq fani bir zövqdür, ahirət isə qərar tutacağınız yurtdur. Kim pis bir iş tutsa, o ancaq işinin həddi qədər cəza alar. Mömin olmaqla bərabər, yaxşı iş görən kişilər və qadınlar cənnətə daxil olub, orada hesabsız ruziyə nail olarlar. Ey qövmüm, nə üçün mən sizi nicat tapmağa çağırıram, siz isə məni oda çağırırsınız? Siz məni Allahı inkar etməyə, bilmədiyim bir şeyi ona şərik qoşmağa çağırırsınız. Mən isə sizi qüdrətli və bağışlayan Allaha çağırıram. Heç şübhəsiz ki, sizin məni çağırdıqlarınızın nə dünyada, nə də axirətdə çağırılmağa haqqı yoxdur. Bizim dönüşümüz Allahadır. Həddi aşanlar isə od sakinləridirlər. Sizə dediklərimi mütləq xatırlayacaqsınız. Mən öz işimi Allaha həvalə edirəm. Həqiqətən Allah qullarını görür. Allah Musanı onların qurduğu hilələrin şərindən qorudu. Firon nəslini isə dəhşətli əzab bürüdü. Onları səhər və axşamüstü oda salırlar. O saat gələcəyi gün isə Firon nəslini ən şiddətli əzaba salır. O zaman onlar odda bir-biri ilə höcətləşəcəklər. Zəiflər təkəbbür göstərənlərə, biz sizin ardınızca gedirdik, indi siz odun bir hissəsindən bizi qurtara bilərsinizmi, deyəcəklər. Təkəbbür göstərənlər, hamımız bunun içindəyik, artıq Allah qullar arasında hökmünü vermişdir, deyəcəklər. Odda olanlar, cəhənnəm gözətçilərinə deyəcəklər, Rəbbinizə yalvarın ki, heç olmasa bircə gün əzabımızı yüngülləşdirsin. Mələklər deyəcəklər, məyər elçiləriniz açıq aydın dəlillər gətirməmişdilər? Onlar, əlbəttə gətirmişdilər, deyəcəklər. Mələklər də, elə isə özünüz yalvarın, deyəcəklər. Kafirlərin yalvarması isə boş şeydir. Şübhəsiz ki, biz öz elçilərimizə və möminlərə həm dünya həyatında, həm də şahidlərin şəhadət verəcəyi gün yardım edəcəyik. O gün zalımlara üzr diləmələri heç bir fayda verməyəcəkdir. Onları həm lənət, həm də pis yurt gözləyir. Biz Musaya doğru yolu göstərən rəhbər verdik və İsrail oğullarını kitaba varis etdik. Ağıl sahiblərinə doğru yol göstəricisi və öyüd nəsihət kimi. Səbr et, həqiqətən Allahın vədi haqdır. Günahının bağışlanmasını dilə. Axşam üstü və sübh çağı Rəbbini həmd ilə təriflə.
Həqiqətən özlərinə bir dəlil gəlmədən Allahın ayələri barəsində mübahisə edənlərin ürəklərində böyüklük iddiasından başqa bir şey yoxdur. Onlar heç vaxt buna çatmayacaqlar. Sən Allaha sığın. Həqiqətən O eşidəndir, görəndir. Həqiqətən göylərin və yerin yaradılması insanların yaradılmasından daha böyük şeydir. Lakin insanların çoxu bunu bilmir. Körlə görən, iman gətirib yaxşı işlər görənlərlə pislik edənlər eyni deyildir. Necə də az düşünüb daşınırsınız. O saat mütləq gələcəkdir. Bunda heç bir şübhə yoxdur. Lakin insanların əksəriyyəti buna inanmır. Rəbbiniz dedi, mənə dua edin, mən də sizə cavab verim. Həqiqətən mənə ibadət etməyə təkəbbür göstərənlər cəhənnəmə zəlil olaraq girəcəklər. Gecəni rahatlanmanız üçün yaradan, gündüzü ruzi qazanmanız üçün işıqlı edən Allahdır. Allah insanlara qarşı lütfkardır. Lakin insanların çoxu şükr etmir. Budur sizin Rəbbiniz, hər şeyin xaliqi olan Allah. Ondan başqa məbud yoxdur. Siz necə də haqqa qarşı dönük çıxırsınız. Allahın ayələrini inkar edənlər beləcə dönük çıxırlar. Sizin üçün yeri məskən, göyü də tavan edən, sizə surət verib surətlərinizi gözəl şəklə salan, sizə pak nemətlərdən ruzi verən Allahdır. Budur sizin Rəbbiniz olan Allah. Aləmlərin Rəbbi olan Allah nə qədər xeyirxahdır. O, əbədi yaşayandır. Ondan başqa məbud yoxdur. Allaha dini yalnız ona məxsus edərək dua edin. Aləmlərin Rəbbi olan Allaha həmd olsun. De ki, Rəbbimdən mənə açıq aydın dəlillər gəldiyi zaman, sizin Allahdan başqa yalvardıqlarınıza ibadət etmək mənə qadağan edilmiş və mənə aləmlərin Rəbbinə itaət etmək əmr olunmuşdur. Sizi torpaqdan, sonra nütfədən, sonra laxtalanmış qandan yaradan, sonra sizi böyüyüb yetkinlik yaşına çatasınız, daha sonra da qocalasınız deyə uşaq olaraq ana bətnindən çıxardan odur. Hərçəndir ki, içərinizdə qocalmamışdan əvvəl öldürülənlər də var. Bu ona görədir ki, müəyyən olunmuş vaxta yetişəsiniz və bəlkə düşünüb daşınasınız. Dirildən də, öldürən də odur. O, bir şeyin olmasını istədikdə ona ancaq ol deyir, o da olur. Allahın ayələri barəsində mübahisə edənləri görmürsən mi? Onlar necə də haqqa qarşı dönük çıxırlar. Onlar kitabı və elçilərimizə göndərdiklərimizi yalan saydılar. Onlar yaxınlarda biləcəklər, o zaman ki, boyunlarında dəmir halqalar və zəncirlər olduğu halda sürüklənəcəklər qaynar suya tərəf, sonra odda yandırılacaqlar. Sonra da onlara deyiləcəkdir, hardadır şərik qoşduqlarınız, Allahdan başqa ibadət etdikləriniz? Onlar deyəcəklər, onlar bizi qoyub qaçdılar. Xeyr, biz öncə də heç bir şeyə ibadət etmirdik. Allah kafirləri
beləcə azğınlığa salar. Bu, sizin yeryüzündə nahaq yerə sevinməyinizə və qürrələnməyinizə görədir. İçində əbədi qalacağınız cəhənnəmin qapılarına girin. Təkəbbürlülərin yeri necə də pisdir. Səbr et. Həqiqətən Allahın vədi haqdır. Ya onlara vəd etdiyimizin bir qismini sənə göstərəcək, ya da daha öncə sənin canını alacağıq. Onlar axırda bizə qaytarılacaqlar. Biz səndən əvvəl də elçilər göndərmişdik. Onlardan bəziləri haqqında sənə danışmış, bəziləri haqqında isə danışmamışıq. Heç bir elçi Allahın izni olmadan hər hansı bir ayə gətirə bilməzdi. Allahın əmri gəldikdə isə ədalətlə hökm verilər və yalan danışanlar orada ziyana uğrayarlar. Bəzilərini minəsiniz, bəzilərindən də yiyəsiniz deyə heyvanları sizin üçün yaradan Allahdır. Siz onlardan başqa mənfəətlər də əldə edirsiniz. Siz onları minərək ürəyinizdən keçən yerlərə gedib çatırsınız. Siz həm onların üstündə, həm də gəmilərdə daşınırsınız. O sizə öz möcüzələrini göstərir. Allahın hansı dəlillərini inkar edə bilərsiniz? Məyər onlar yeryüzündə gəzib dolaşaraq özlərindən əvvəlkilərin aqibətinin necə olduğunu görmədilərmi? Onlar bunlardan sayca daha çox, daha qüvvətli idilər və yeryüzündə daha çox iz qoymuşdular. Müvəffəq olduqları onlara bir fayda vermədi. Elçiləri onlara açıq-aydın ayələr gətirdikdə, ancaq özlərindəki biliyə sevindilər və beləliklə də onları istihza etdikləri şey əzabla çulğaladı. Onlar əzabımızı datdıqda, biz vahid Allaha iman gətirdik, ona ortaq qoşduqlarımızı isə inkar edirik. Lakin o zaman əzabımızı gördükdə, iman gətirmələri onlara heç bir fayda vermədi. Bu, Allahın öz qulları barəsində əzəldən bəri qüvvədə olan qanunudur. Onda kafirlər ziyana uğradılar.